Kuponlar haqqında soruşursunuz qızlar. Bu videonu ona görə çəkdim. Şəxsi kabinetdən daxil olursunuz. Kupon kartı bölməsindən. Baxın, bu qaydada kuponları aktiv edirsiniz və həmçinin kuponları hədiyyə də verə bilərsiniz. Amma onu qeyd eləmək istəyirəm ki, bu kuponlar endirimlərlə yanaşı həm də bizə prizlər qazandıra bilər. 30 manat, 300 manat, 3000 manat və əsas priz 30.000 manatdır. Kataloqun 13-cü səhifəsində bu haqda ətraflı məlumat var. Həmçinin baxın, maye əl sabunu və belə hədiyyələr də qazana bilərsiniz. Ona görə kuponlarınızı aktivləşdirin və endirimlərindən yararlanın. İstifadə olunan kuponlar uduşlarda iştirak edəcək.